Sağ olun. Hanımlar ve beyler, ekranlara yakın eləşin və bu sıradaki gördüyünüz bütün Nissanlar satışdadır. 8 Mart qabağı beyler sizi rasxoda salacaq. Maşınlar tapmışıq. Həqiqətən də super maşınlar var bugün bak bu sırada. Amma biri lak xüsusidir. Bunun adlarının ayrıca çəkilişi olacaq. Yəni digərlərindən fərqini göstərən. Hətta deyərdim ya, o YouTube'da, TikTok'da izləyirsiniz ki, deyirlər ya fulldur. Yəni həqiqətən də full olan bax budur. Bu 77 Mo 619 nömrəli şu anda maşındır ki, bunu ayrıca çəkəcəyik. Amma biz indi bugün birinci bundan başlayırıq. 359'dan. Neçənci ildir bu? Salam 2016-cı ildir. Salam aleyküm. Sabahınız xeyir olsun. 2016'dır. Qırmızı rəngdir. Həm bəli. Bəylər üçün, həm xanımlar üçün məncə yaxşıdır. Çünki bəylər də alıb sürür də qırmızı. Bəli, bəli. O sürməyə necə ayıb deyir ki? Xeyr, xeyr. Alıb sürürlər. Özü də bunun rəngi asobu rəngdir. Aha. Çünki Rus hökumətinin vaxtında buna rubin rəngdir. Rubin rəng, 07'lərdə vardı. Həmin o rəngdəndir bu. Rubin. Ən tonu başqadır. Bəli, tonu başqadır. Özü də gözəl vid verir. Neçənci ildir bu? 16-cı ildir. 2016'dır, deməli pavrotnikli güzgülər. 360 dərəcə kamerası var. Açarsız daxil olma var. Sonra parça, koca, dəri. Həm dəridir, həm parçadır da. Bəli, bəli. Medalistdir. Medalistdir. Bir tərəfli multiroldu. Təbii ki, avtomat karafkadır. Monitordur. Başqa nə funksiyaları var? Bu işləyirmi yəni, bu yola nəzarət sistemi? Bəli, bəli, işləyir. Hə, bu sistemdə var hətta. Palasanı çıxan kimi başlayır siqnal verməyə. Siqnal verməyə. Ki, bir da dən sürücü yatıb eləyər, ayılsın. Bəli, ayılsın. Bəli, burada bu işarə də var. Bu hətta maşına az qalmış toqquşmağa özü avtomatik olaraq xəbərdarlıq verir. Yox, dayanır. Avtomatik olaraq dayanır. Deyirəm, müəllim, bu insanlar üçün belə bir düymə olsaydı, ki birdən insanlar olur, yolundan azar. Yolundan azmayan. Hə, onları qaytarardı. Öz yolunda prosta yoxdur da onun düyməsi. Baxırıq maşına, arxa oturacaqlarına baxırıq. Yürüyüşü nə qədərdir bunun? Yürüyüşü bu saatı deyim qardaşım. Çünki izləyicilər həmişə soruşurlar ki, Elbin bəy, çəkirsiniz yürüyüşü. Yürüyüşü 73.350, 73.500 tərtəmiz. Qiymətini soruşur müştəri. 16.300. Hə, 16.300 də qiymətini biz də eşitdik. 16.300 manata. Spoilerlə parkingi. Hətta burada belə açarsız daxil olmaq üçün var. Ola bilər ki, misal gələrsiniz, bagajı açmaq istəyirsiniz. Burada bəli, belə həmin funksiya 16'dır. 2016. Siz biləni, yəni vuruğu, udarı, dəyişən, dəyişməyən. Heç nə, heç nə. Boya dəyən yeri. Yox, heç spişka ilə də rəng vurmamışıq. Aha. Çöplə də rəng vurmamışıq. Aydındır. Əlaqə nömrəsi qeyd eləyərdiniz bu avtomobil üçün. 051 880 88 02 88 02 2.